Türkiyədə fəaliyyət göstərən azərbaycanlı aktrisa əməkdar incəsənət xadimi Məlahət Abbasovaya ağır itki üz verib, sənətçinin qaynanası dünyasını dəyişib. Sosial media hesabında paylaşım edən aktrisa bu sözləri qeyd edib. Və son, dünən canım anam evimdə mələk oldu. Sənə qaynana deyə bilmirəm, çünki mənə analıq etmisən, gözəl anam. Sən evimin dirəyi idin, sən anaların anası idin, mələk üzlüm. Yaxşılıq, yardımsevər bir qadın idin, anam. Hamımız pərişanıq, səndən ötürü çox darxacağıq. Yaxşı ki, mənim anam oldun, yaxşı ki, uşaqlarımın sənin kimi nənəsi oldu. Dünən mənə son baxışlarını, mənə əlvida deyə əl etməyini əsla unutmayacağam. Haqqın ödənməz. Məkanın cənnət olsun, nurlar içərisində yat. Allah sənə rəhmət etsin.